Azərbaycanla Ermənistan arasındakı sülh danışıqlarının ümumi gedişatına baxsaq, görərik ki, sülhə doğru iki addım irəli gedilirsə, bir addım geri atılır. Houston İnstitutunun elmi işçisi, siyasi ekspert Luke Coffey'ə görə, sülh danışığında istənilən nəticənin əldə olunmamasına səbəb Ermənistandır. Çünki rəsmi İrəvan sərbəst qərar qəbul etmək iqtidarında deyil. I was pleased to see the foreign ministers meeting in Georgia. Mən Gürcüstanda xarici işlər nazirlərinin görüşünü görməkdən məmnun oldum. Düşünürəm ki, Gürcüstan iki tərəfi bir araya gətirmək üçün daha fəal rol oynamalıdır. Hər iki xarici işlər nazirinin görüşünün baş tutmasının həmişə müsbət hal olduğunu düşünürəm. Ümid edirəm ki, Ermənistan başa düşəcək ki, Azərbaycanla uzun müddətli və davamlı sülh sazişinə gəlmək onun marağına uyğundur. Bu bölgəni Cənubi Qafqazı iqtisadi cəhətdən daha firavan edə və regional ticarəti artıra bilər. Düşünün, Ermənistanla Azərbaycan arasında davam edən bu müzakirəyə görə regiona birbaşa milyardlarla dollar xarici sərmayə qoyulmasından imtina edilib. Beləliklə, ermənilər Azərbaycanla sülh sazişini nə qədər tez qəbul etsələr, təkcə ermənilər və azərbaycanlılar üçün deyil, bütövlükdə region üçün bir o qədər yaxşı olacaq. Well, it doesn't seem to be going very well in terms of meaningful progress on the peace talks. Düşünürəm ki, mənalı irəliləyiş baxımından sülh danışıqları o qədər də yaxşı getmir. Ermənistan davamlı olaraq ticarət dəhlizlərinin açılması və ya Qarabağda Rus sülh məramlarının olduğu ərazilərdəki erməni qoşunlarının çıxarılması ilə bağlı vədlər və öhdəliklər verir və heç vaxt bu vədlərə əməl etmir. Bəlkə bu dəfə onlar vədlərinə əməl edər. Bu baş verdiyi halda davamlı sülh yarana bilər. Region üçün ən yaxşı nəticə bu iki ölkə, Ermənistan və Azərbaycan arasında davamlı sülhün olması olacaq. But ultimately the best thing for the region would be a lasting peace between these two countries, Armenia and Azerbaijan.